Yumurtalıq kistalarının müalicəsi. Ölçüsü 4 sm-ə qədər olan funksional kistaların heç bir dərman müalicəsinə və ya əməliyyata ehtiyacı yoxdur. Bu kistalar 3 ay ərzində tam olaraq geriyə sorulur. Əgər kistalar, funksional kistalar 3 aydan sonra geriyə sorulmazsa və ölçüsü get-gedə artarsa, böyüyərsə, bu zaman fəsadların qarşısını almaq məqsədi ilə mütləq şəkildə əməliyyat laparoskopik üsulundan aradan qaldırılmalıdır. Əgər orqanik kistadırsa, şokolad kistalar deyirik buna, endometrioz kistalar, dermoidni kistalar və ya digər orqanik kistalar, hansı ki, 3 aydan sonra belə stabil olaraq qalırlar, geriyə sorulma şansları yoxdur və hətta böyüyə bilirlər, böyük fəsad yarada bilirlər. Bu kistaların yeganə müalicə üsulu laparoskopik üsulundan əməliyyatdır. Laparoskopik üsulundan kistanın götürülməsi və yumurtalığın qorunub saxlanılmasıdır.